Hocalı kurbanlarının intikamını döyüş meydanında aldık. 44 gün devam eden 2. Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın ederek, öz tarixi torpaqlarımızı işğalçılardan azad ederek, o cümleden Xocalı qurbanlarının qanını da aldıq. Ve bugün Azerbaycan güclü dövlət kimi heç vaxt imkan vermez ki, bir daha ermeni faşizmi baş kaldırsın, halbuki belə meyillər görünməkdədir. Ve bugün Azerbaycan bölgədə öz faaliyetiyle bölgenin gelecek inkişafına töhfə verir. Bölgede sabitliğin tam bərqərar olması için əməli praktiki adımlar atır.